Son günlər Rusiya istehsalı olan İskəndər M raketləri ətrafında qalmaqal böyüyür. Bakı, Qarabağ savaşında bu raketdən Azərbaycana qarşı istifadəni sübuta yetirsə, bu o deməkdir ki, Rusiya beynəlxalq razılaşmaları pozub. Çünki beynəlxalq razılaşmalara əsasən 300 kilometrdən yuxarı mənzilli olan raketlərin başqa ölkələrə verilməsi qadağandır. İskəndər M raketlərinin isə uçuş mənzili 500 kilometrdir. Böyük Britaniyada yaşayan regional siyaset üzrə mütəxəssis Harun Yılmaz düşünür ki, Azərbaycan bu halı Rusiyaya qarşı bir vasitə kimi istifadə edəcək. Ve Azərbaycan bu yeni dönemde Amerika ile Rusya arasında bir nevi dengeyi korumak için roket meselesinden istifade edebilir. Yani bu iş bir beynelhalk mahkemeye bir şeylere gitmeyebilir de bu bir vasıta olarak Azerbaycan'ın elinde bu önümüzdeki dönemde bu iki sebepten dolayı durabilir. Birincisi dediğim gibi sulh müzakereleri de burada mühim olan Azerbaycan tarafı için Rusya ile Amerika'yı bir dengede tutmak ve bu şekilde kendi öz prioritet noktalarını hayata geçirmek. Hələlik Azərbaycan hökuməti Rusiyadan Qarabağ savaşında bu raketdən istifadə ilə bağlı izahat gözləyir. Ötən gün, aprelin 13-də Prezident İlham Əliyev bildirib ki, bu məsələni Rusiya Prezidenti Vladimir Putin ilə telefon danışığında da qaldırıb. Heç bir ülkəyə eksport olunmamalı olan İskəndər M raketi Şuşaya necə çatıb? Hardan buraxılıb? Kim buraxıb? Biz bu suallara cavab gözləyirik. İlham Əliyevin bu açıqlamasından bir neçə saat sonra Rusiya Prezidenti Vladimir Putinin sözçüsü Dmitri Peskov açıqlama verib ki, iki ölkə hərbi rəsmiləri dialoglara başlayıb və bütün suallar müzakirə olunur. Azərbaycanın keçmiş Xarici İşlər Naziri Tofiq Zülfüqarov isə iddia edir ki, bu raketi Ermənistan ordusu yox, birbaşa Rusiyanın Gümrüdəki hərbi bazası istifadə edib. Ümumiyyətcə, mən o mövqeydəyəm ki, bu silahlar Ermənistana verilməyib. Yəni, bunları istifadə edən Rusiyadır. İkinci mövzu. Bilirsiniz, bu İskəndər raketləri götürsək, onlar potensial olaraq nüvə silahları daşıyan silahlardır və təbii ki, onlara aid xüsusi bir kontrol mövcuddur. Nəyə görə bu silahlar Ermənistana əgər verilibsə, o bir məsuliyyətdir. Əgər verilməyibsə, Rusiya bunu istifadə edib. Bu da bir siyasi təsadları yaradacaq, çünki müharibə vaxtı Azərbaycana qarşı bunun istifadəsi təbii ki, Azərbaycan-Rusiya əlaqələrinə ciddi belə deyək, təsir göstərəcək. Hələlik Azərbaycan rəsmiləri İskəndər M raketləri ilə bağlı məsələni beynəlxalq tribunaya çıxarıb-çıxarmayacağı, ümumiyyətlə bununla bağlı hər hansı açıqlaması olmayıb. Regional siyaset üzrə mütəxəssis Harun Yılmaz hesab edir ki, Azərbaycan bu məsələni beynəlxalq məhkəmələrə daşımayacaq. Çünki birincisi, bu Rusiya ilə münasibətləri gərginləşdirər. İkincisi isə buna siyasi iradə lazımdır. Burada ben siyasi bir motiv görmüyorum o məhkəmələrə götürməsi için kimse de Azərbaycan tarafında da. Çünkü öyle bir şey olursa o zaman Bakı ile Moskva'nın arasındaki alakalar, ilişkiler de her iki tarafında istemediği yöne doğru kaymaya başlayabilir. O yüzden yani iki ülkenin mahkemelik olması, onun da şu anda iki tarafında istediğini düşünmüyorum. Siyasi iradede olmayınca böyle bir hukuki prosesin de başlaması zayıf görüyorum. O ihtimal zayıf görüyorum. Bir neçə gün əvvəl Azərbaycan hökuməti 2-ci Qarabağ savaşında işğaldan azad olunmuş Şuşa şəhərində İskəndər M raketinin qalıqlarının aşkarlandığını açıqlayıb. Ermənistanda keçmiş prezident Serj Sarkisyan bu yaxınlarda bildirib ki, Azərbaycanın sonuncu Qarabağ müharibəsində Şuşanı azad etməsindən sonra Ermənistan bu raketdən istifadə edib. İndi əsas sual odur ki, eksport edilə bilməyən bu raket Ermənistanın əlinə necə keçib? Rusiya hökuməti bu suala hələ ki cavab verməyib.